Təbib və Pirallahı Tibb Mərkəzinin təşəbbüsü, Həmkarlar İttifaqı Komitəsinin və Abşeron Milli Parkının dəstəyi ilə velomarafon təşkil olunub. 3 iyun Velosipedçilər Günü və Yaşıl Dünya naminə Həmrəylik ilinə həsr olunmuş velomarafonda iştirak edən 50 nəfər ümumilikdə 12 kilometr məsafəni qət edib. Abşeron Milli Parkında baş tutan velomarafonun təşkilində məqsəd sağlam həyat tərzini təbliğ etmək və ekoloji təmiz nəqliyyat növlərindən istifadəni təşviq etməkdən ibarətdir. Marafon uğurla başa çatıb sonda iştirakçılar sertifikat və hədiyyələrlə təltif olunub.